Deməli bəy, bax Qarabağ komitəsinin belə deyək, iclasları keçirilir və burada biz keçmiş müdafiə nazirini görə bilmirik. Buna səbəb nədir? Rəhim Qaziyev nəyə görə toplantılarda iştirak eləmir? Rəhim bəyin özündən soruşmaq lazımdır bunu. Ola bilsin ki, bu məsələdə, yəni bu sualın cavabı məndə deyil. Əslində Qarabağ komitəsi ilə bağlı bir könüllü prinsipi var. Hər kəs də bu məsələdən istifadə eləməlidir. Mənə aid olan sualları cavablandırsam daha doğru. Deməli, İskəndər bəyin sosial şəbəkə üzərindən bir çağırışı var və o birlik, müxalifətin birliyi deyə bir toplantı keçirmək istəyir, ayın 25-də filəmliksə. Buna münasibətiniz necədir? Ümumiyyətlə, birliyə nail ola bilinəcəkmi müxalifət arasında? Azərbaycan qədər birliyə ehtiyacı olan ikinci bir məkan, coğrafiya yoxdur, ikinci bir dövlət yoxdur. Ərazisi bütün istiqamətlərdə, bütün cəhətlərdə, yəni istər quzey, istər güney istiqamətində, istər şərq-qərb istiqamətində bütövlükdə ərazisi paramparçadır. Ona görə də Azərbaycanda əşəd və ehtiyac var birliyə. Xüsusilə indiki dönəmdə, Qarabağın işğal altında olduğu vaxtda, Azərbaycan problemlərinin həlli istiqamətində bütün siyasi qüvvələrin bir arada olması məqbul bir məsələdir. Və mən də bu təklifi dəstəkləyirəm, doğru sayıram, sosial şəbəkələr üstündən də siyasi fəaliyyətdə də illərlə bu istiqamətdə işlər olub. Müxtəlif təşkilatlar, qurumlar yaranıb, təkliflər olub və s. Bu gün də bu aktualdır və dəstəkləyirəm, hesab eləyirəm ki, onun baş tutmasının ötürü əlimizdən nə gəlirsə etməliyik. Bu, belə deyək, ayın 25-dən sonra siyasi dönəmin başlanğıcı ola bilərmi Azərbaycan üçün? Bu müzakirə olunsun və istənilən vaxtda istənilən məsələnin, ciddi məsələnin arxasında durulacaqsa və bu davamlı olacaqsa, təbii ki, nəticəyə də dahil olunacaq və siz dediyiniz də ola bilər. Bir də bu Ermənistanda deməli parlament seçkiləri keçirildi və Nikol Paşinyanın təşkil etdiyi partiya böyük səs çoxluğu ilə qalib gəldi. Belə deyək, Nikol Paşinyan Ermənistan parlamentinin rəhbəri belə deyək, baş nazir seçildi və bu Qarabağ probleminin həll olunmasına töhfə verə bilərmi, yoxsa Paşinyan elə də, yəni deyirlər ki, islahatlara gedəcək, amma görünən oldu ki, Paşinyan sərt çıxışlar verədi bununla bağlı. Siz nə düşünürsünüz? Ermənistanda nəyin necə baş verməsinə nasıl olmayaraq, Qarabağ probleminin həllinə Ermənistan üstündən baxmaq doğru deyil. Biz özümüz Azərbaycan olaraq, Azərbaycan iqtidarı olaraq, Azərbaycan bir cəmiyyət olaraq, siyasətçilər olaraq Azərbaycanda Qarabağ probleminin həlli istiqamətində addımlar atmalıyıq. Nə Ermənistandan, düşmən tərəfdən, nə düşmənin arxasında duranlar tərəfdən, nə Rusiyadan, nə Fransadan, ATƏT-in Minsk qrupundan və s. dəstək gözləməli deyilik. Biz özümüz öz problemimizi həll etməliyik. Bu daha doğrudur, yanaşmadır və bu istiqamətdə iş görməliyik. Orada seçkinin necə keçirilməsi, hansı klanın hakimiyyətə gəlməsi və s. bu bizim mövzumuz olmalı deyil. Təbii ki, şərhçilər danışsınlar, kimsə nəsə desin öz yerində. Azərbaycan problemini, Azərbaycan əsgəri həll eləməlidir. Azərbaycanın işğal altında olan torpaqlarını antiterror əməliyyatı ilə Azərbaycan dövləti həyata keçirməlidir və bu antiterror əməliyyatı nəticəsində də eyni zamanda işğaldan azad olunmuş torpaqlarda da bizim demokratiyanın təminatımızla Azərbaycan əsgərinin silahı ilə olmalıdır. Bunu mütləq və mütləq etməliyik. Təşəkkür edirəm. Sizə